İtaliyada koronavirus qurbanlarının sayı 11591 nəfərə çatıb. Qalanews.com saytı xəbər verir ki, İtaliya mülki müdafiə xidmətinin başçısı Анджелио Борелли ölkədəki epidemioloji vəziyyətdən danışıb. Məlumata görə Borelli qeyd edib ki, ölkədə virusa yolxanların ümumi sayı 100 min nəfəri ötüb. Koronavirusdan son gün ərzində 812 nəfər dünyasını dəyişib. Bununla da İtaliyada pandemiya qurbanlarının ümumi sayı 11591 nəfər təşkil edir. Qeyd edək ki, Ümumdünya Səhiyyə Təşkilatının son məlumatına görə dünyada koronavirus qurbanlarının sayı 33106 nəfərə çatıb. Koronavirus yolxanların sayı 693224 min nəfərdir. Ümumdünya səhiyyə təşkilatı martın 11-də COVID-19 infeksiyasını pandemiyaya elan edib.